vaxtınız xeyir, Laf TV-nin studiyasında Afət Elman qızıdır. Qarabağ, torpaqlarımızın işğaldan azad olunması hər zaman prioritetdir. 12 iyul Tovuzda Ermənistan Silahlı Qüvvələrinin qəfil hücumu Qarabağ münaqişəsində yaranmış vəziyyətə bir fərqli iştirik gətirdi və münaqişənin doğrudan da dondurulmuş olmadığını ortaya qoydu. Qonağımız hərbi ekspert Üzeyir Cəfərovdur. Xoş gəlmişsiniz Üzeyir müəllim. Təşəkkür edirəm dəvətə görə. Üzeyir müəllim, son günlər Qarabağ ətrafında yeni gəlişmələr var. Yəqin siz özünüz də sosial şəbəkəni izləyirsiniz və müxtəlif saytlardə, kütləvi informasiya vasitələrində Qarabağla bağlı məsələ yenidən gündəmdədir ki, Bakı müharibə hazırlığındadır. Düşmənə verilən möhlət də, xəbərdarlıq da artıq bitdi. Sizin yanaşmanız nədir? Bilirsiniz, əgər mən desəm ki, müharibə olmayacaq, bu dilitant yanaşması olacaq. Mən deyirəm, mütləq mənada müharibə labuddur. Onun nə vaxt olmasını isə yalnız və yalnız Azərbaycanın siyasi hərbi rəhbərliyi bilir. Çünki Ermənistan artıq ikinci bir yol saxlamayıb və bütün məsələlər, bütün proseslər ona doğru gedir ki, yaxın zamanlarda, bəlkə də mən sizə yenə də deyirəm, bunu panika üçün demirəm, biz studiyada olduğumuz anlarda da hətta biz çıxa bilərik, eşidə bilərik ki, aktiv döyüş əməliyyatları başlayır. Bilirsiniz ki, bugün Azərbaycan Müdafiə Nazirliyi Tovuzun Əlbəyli kəndinin atəşə tutulması ilə bağlı. O, səhər saatlarında verilən məlumat bir idi. Bir qədər bundan əvvəl onlar məlumat yaydılar ki, bugünləri yenə də yəni, aktiv atəşə tutulur. Təkcə Əlbəyli kəndi deyildi, Tovuzun bir neçə kəndi, o cümlədən Ağdam kəndi də, hadisələrin qaynar olan kəndi də. İndi ona qayıdacağım, Afət xanım. Yəni, məsələ nədir? Mən bunu bir neçə dəfə təkrarlamışdım. Bugün yenə də təkrarlayıram ki, Ermənistan hələ Rusiyanın sifarişini tam şəkildə yerinə yetirmir. Bir qədər qəribə səslənir. Yəni, sifariş nə idi? Rusiya Ermənistan qarşısında konkret məsələ qoyub ki, məhz o qərb istiqamətində aktiv bir toqquşma mütləq baş verməlidir. Prinsip etibarilə iyulun 12-sindəki o məlum toqquşma oldu, bizim şəhidlərimiz oldu, 12 hərbi qulluqçumuz, bir mülkü şəxs, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, bunun davamı bugünə qədər də hələ gedir. Baxın, yəni, proseslərdən hali olan yoldaşlar çox gözəl bilirlər ki, dünən bir məlumat var idi. Nədənsə o bir qədər diqqəti cəlb eləmədi. Hansı məlumat idi? Məlumat ondan ibarət idi ki, Azərbaycan Müdafiə Nazirliyi Rusiyanın hərbi təyyarəsinin Xəzər dənizi üzərindən Suriyaya keçməsinin qarşısını aldı və məcbur olublar onlar Türkmənistan üzərində bəli. Uçuş eləməyə. Bəli, bu, çox ciddi sıradan, xəbər idi bu. Sıradan adi bir xəbər deyildi. Çünki əvvəlki illərdə biz belə bir xəbərə rast gəlməzdik və gəlmirdik. Çünki Azərbaycan doğrudan da öz şimal qonşusuna çox belə ilıq münasibət bəsləyirdi, hörmətlə yanaşırdı. Onların bütün xahiş və belə deyək də istəklərinə heç vaxt belə deyək bir kobud münasibət göstərmirdi. Amma son vaxtlar Rusiya bir qədər bunu açıq demək lazımdır, həyasızlaşıb. Həyasızlaşma da ondan ibarətdir ki, o aktiv Tovuz əməliyyatları vaxtı ayın 12-sində döyüş başlayıb. Yəni, erməni təxribatı başlayır. Ayın 16-sından bunlar yavaş-yavaş təyyarə ilə başlayırlar. Həm burada Serbiyanı bu məsələyə qatdılar. Mən açığın deyim ki, bugünləri bu fürsətdən istifadə edib bu məsələyə tam məsuliyyətimlə yəni, cavab verirəm ki, o Serbiyadan Ermənistana ötürülən o mərmilər də məhz Rusiya tərəfindən təşkil olunmuşdu. Çünki Rusiyanın üzü yoxdur ki, Gürcüstandan xahiş edəsin, Ermənistan hansısa bir yük aparsın. Bunu Serbiya vasitəsilə elədi. Serbiya, Gürcüstan, Gürcüstan, Ermənistan və həm işğal olunmuş ərazilər, həm də ki o Tavuş, yəni onların o, həm də bizim o Tavuz istiqamətindəki təxribatı həyata keçirdi. Yeri gəlmişkən Ermənistan baş naziri Paşinyan da bu yaxınlarda Tavuşda oldu. Bilirsiniz, Afət xanım, bunlar elə fikirləşirlər ki, biz bunlardan çox-çox geri qalmışıq, bunlar çox inkişaf ediblər. Əslində qalsa biz onları, o bizim oğulları dinləndirsə, susuz çaya aparıb, susuz gətirəcək. Əvvəlki vaxtlar deyil, yəni o, bilirsiniz, biz deyirdik ki, SSR tərkibində olanda bu böyük bir dövlət, nüvə dövləti digər. Bugünləri faktiki olaraq biz onların bütün ortaya qoyduqları o hərəkətlərə əks argument olaraq konkret faktlar qoyuruq. Mən bayaqlar indi qayıdacağım o sizin sualınızın mərzinə ki, bunlar bu Tovuz istiqamətində bunlar bundan sonra da aktiv həyasızlıqlarını davam etdirəcəklər. Mən tamaşaçılardan çox üzr istəyirəm. Bilirsiniz, başqa bir ifadə də tapmaq olmur ki, onlar bu qədər azğınlaşıblar. Nəyə görə indi məhz qərb istiqaməti hədəflənib, Tovuz, Qazaq istiqaməti hədəflənib və artıq Qarabağda bunlar özlərinin tam birləşdiyini dərk ediblər? Biz sizinlə danışırıq, baxın görün, bir aydır Belarusiya qaynayıb. Bu dəqiqələrdə Soçidə Putinlə Lukaşenko arasında görüş keçirilir.
İndi hörmətli tamaşaçılar deyə bilərlər ki, biz bizim bölgədən birdən getdik. O belə deyək, tamam bir başqa istiqamət. Baxın görün harda Rusiyanın barmağı var, orada mütləq mənada bir narahatçılıq var. Xaos yaranır bəli. Mütləq mənada narahatçılıq var. Bunlar bilirsiniz necədir? Manyaqdırlar. Bunlar bilirsiniz müharibə olsun, qan qada olsun, silah satsınlar, sursat satsın. Siz elə bilirsiniz ki, Ermənistan onlara çox lazımdır. Ermənistan onların boğazından bir boyunduraq kimi, bir ağır yük kimi asılıb qalıb. Azərbaycandan da bilirsiniz, həm Azərbaycandan istifadə eləyirlər. Bir regional belə deyək də, vacib bir dövlət. Azərbaycanla Rusiya arasında ticarət dövriyyəsi, istənilən sferada əlaqələr, iqtisadi əlaqələrdə söhbət gedir. Azərbaycan daha nələr eləməlidir? Rus mədəniyyəti, Rus ədəbiyyatı, Rus məktəbləri, indi sabah məktəblər başlayır. Hər şey eləmişik. Bilirsiniz, bu qədər də nankorluq olmaz. Mən bunu açıq demək istəyirəm ki, bunlar baxın, dünənləri Azərbaycanla yenə xahiş edirdilər ki, Suriyada o müsəlman qardaşlarının başına o da yağdırmaq üçün hansısa bir mərmi yol versin. Azərbaycan ona imkan vermədi, amma Suriyadan qayıdanda biz yenə də onlara şərait yaradıq ki, təyyarə Xəzər dənizi üzərindən artıq Rusiyaya qayıtmağa, yəni onların əlavə xərci çıxmasın da. Amma nə qədər yaxşılıq eləyirsən, bunları anlamaq istəmirlər. Deyirsən, niyə qərb istiqaməsi? Bunlara maraqlıdır. Bilirsiniz, orada yenə də bir qan tökülsün, yenə də gərginlik olsun. Yenə də bunlar özlərini çox ağıllı kimi gəlib desinlər ki, gəlin tərəfləri barışdıraq, danışıqlar. Fikir verin, Azərbaycan Xarici İşlər Naziri bu yaxınlarda Moskvaya rəsmi səfərə getdi. İlk dəfə idi. Baxın, görün Rusiyanın hiləgər o erməni parad Xarici İşlər Naziri hansı ifadəni istifadə elədi? O BMT qətnamələrindən bağlı. Azərbaycan Xarici İşlər Nazirinin üzünə deyir ki, o bilirsiniz, o vaxt o qətnamələr, BMT Təhlükəsizlik Şurası, o məlum qətnamələri, o atəşkəsi dayandırmaq üçün idi. Adama deyərlər ki, ay, qansız. Orada müddəalar var. Orada konkret olaraq. Qeyd şərsiz Azərbaycan torpaqlarından çıxması söhbəti var. Orada ayrı-ayrı Cəbrayıl rayonundan bağlı ayrı müddəalar var. Bilirsiniz, orada yazılıb ki, Ermənistan silahlı birləşmələri qeyd şərsiz olaraq işğal olunmuş ərazilərdən geri çəkilməlidir. O əraziləri boşaltmalıdır. Bu özün ağıllı bilir. Bir orada bilirsiniz da atəşkəslə bağlı məsələ idi. Yəni biz nail olmuşuq da atəşkəs var. Gəlin danışıqlardan başıma dəysin sənin bu danışıqlar. Nəticə vermir. Yox, sən türküsən. Sən get türkülüyü elə də. Sən bizə mənə nə ağıl öyrədirsən? Mən məcburam. Biz hərbiçiyə yaraşmayan bu ifadələri ona görə istifadə eləyirəm efirdən ki. Bunlar özlərini çox ağıllı hesab eləyirlər. Amma mən sizə yenə də deyirəm. Artıq Azərbaycan da o Azərbaycan deyil. Yəni o tələblər də əvvəlki tələblərdir. Biz əvvəllər, baxın görün, bu günləri 80 minlə qoşunla Qafqaz 2020 təlimlərinə başlayıb. Azərbaycan əvvəl razılıq vermişdi ki, o təlimlərdə iştirak edəcək. Amma onların son o hərəkətlərinə Azərbaycan təlimlərdən imtina elədi və yalnız iki hərbi qulluqçumuzla orada müşahidəçi qismində iştirak edildi. Mənim üçün bir qədər yəni təəccüblü oldu ki, düzdür, bu beynəlxalq təlimlərdir. 6 ölkə o təlimlərdə iştirak edir. Bizə qardaş olan Pakistan da orada iştirak edir. Mənim üçün çox maraqlıdır ki, Pakistanla Ermənistan hərbi qulluqçuları bir təlimdə necə iştirak edəcəklər? Bilirsiniz ki, Pakistan Dağlıq Qarabağına görə, yəni bəli, Dağlıq Qarabağa görə Pakistan, yəni Ermənistanı bir müstəqil dövlət kimi tanımayıb və Azərbaycanın haqq içində Azərbaycanın yanındadır. Mən yenə də qayıdıram bu bizim Qarabağ məsələsinə. Qarabağ məsələsi həll olunacaq. Bilirsiniz, artıq Rusiya hiss eləyir ki, bu xına o xınadan deyil. Ligeri gəlmişkən, təyyarələrin buraxılmaması da, Azərbaycan hava məkanı üzərindən buraxılmaması da Rusiya təyyarələrindən söhbət gedir, Suriyaya iki təyyarədən söhbət gedir. Sizcə Azərbaycanın artıq Rusiya mesajı deyildirmi? Azərbaycan artıq, bilirsiniz necə, o futbol termini ilə desək, artıq Rusiya bir neçə sarı kartı alıb, o futbol termini ilə deyil. Bəli. Artıq qırmızı karta yaxınlaşırlar. Bilirsiniz necədir? İki kartdan sonra artıq üçüncü kart, mən yəni onu futbol terminlə ona görə deyirəm ki, Rusiya bunu anlamalıdır ki, Azərbaycanın da səbri sonsuzluğa qədər deyil. Biz indi şimal qonşumuzdur, bizim vətəndaşlarımız orada yaşayır, soydaşlarımız orada yaşayır. Xeyli ruslar Azərbaycanda yəni məskunlaşıblar. Sən buna bir dəyər ver də, buna bir qiymət ver də. Sən 27 ildir mənlə o Stampşi oyunu oynayırsan. Bugün həll eləyəcək, sabah həll eləyəcək. 2016-cı ildə yadınıza gəlir. Aprel döyüşləri. Aprel döyüşləri zamanı sinəni bir qabağa verdin. Həmin o Lavrov, həmin o müdafiə naziri Şaygu, həmin o Putin sözçüsü Peskov vasitəsilə nə etdilər? Üstündən 4 ildən çox vaxt keçib, heç nə eləmirlər. Əksinə, biz tamam başqa mənzərənin şahidi olub. Baxın görün separatçıya tam dəstək.
Bəli, silahlandırır. Maddi, mənəvi, nə bilim, artıq belə deyək də, az qalıb ki, Dağlı Qarabağın da müstəqilliyi ilə bağlı, bəzən də sərsəm o Jirinovski ağlında olan o siyasətçilər fikirlər səsləndirirlər ki, Dağlı Qarabağı, nə bilim, Rusiya birləşdirək, Ermənistan, onsa onlar Ermənistana bir müstəqil dövlət kimi yanaşmırlar. Onlar üçün Ermənistan bir vassaldır. Ermənistan onlar üçün belə deyək, ayaq altında 2049-cu ilə qədər o hərbi bazanın orada mövcudluğu o deməkdir ki, 2049-cu ilə qədər bunlar hələ orada hökmranlıq eləmək iddiasındadır. Mən Dağlı Qarabağla bağlı münaqişənin belə deyək, bu qədər uzanmasında bir nömrəli oyunçu bu Rusiya faktorudur. Amerikada, Fransada İpin uzun veriblər, yəni Ermənistanın ipin uzun veriblər Rusiyaya. Və o da hansı tərəfə istəyir, yalnız danışıqlarda nəyi müzakirə eləyəcəksin? Madrid prinsiplərin, separatçılar deyirlər ki, biz tanımırıq. Bir fikir verin. Bunlar ağıllı çıxıblar. 27 il belə deyək də uzatdılar. İndi danışıqlar formatını dəyişmək istəyirlər ki, bu separatçılar özünü hörmət edən ölkə heç vaxt separatçı ilə üz-üzə oturmaz. Bu bir, ikincisi də ki, biz o səviyyənin adamı deyirik. Bu, o, belə deyək, güc, kifayət qədər Azərbaycanın gücü də var, kifayət qədər imkanı da var. Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələr, bilirsiniz də, bizdə silahlı qüvvələrdə bir, belə deyək, bir dəqiqləşmə getdi. Azərbaycan ordusu bizim Müdafiə Nazirliyi, Azərbaycan silahlı qüvvələri isə digər qoşun birləşmələri. Bilirsiniz, qərb istiqamətində bizim Dövlət Sərhəd Xidmətinin dəstgərləri ermənilərlə üzbüyüz, yəni real döyüşlər, xidmət keçirlər, yəni itkilərimiz də olub. Qazaqda da düşmənə özünün ayrıca sərhəd zastavası var. Düşmənə də layiqli, belə deyək, zərbə endiriblər. Bilirsiniz ki, bu yaxınlarda Dövlət Sərhəd Xidmətinin o yaranması ilə əlaqədar keçirilən tədbirdə yenə də dünyaya mesaj verdik ki, qısa bir müddətdə 2 kilometrə yaxın məsafə, yəni düşməndən azad olunub. Bizim ərazilərdir. Amma uzun illər idi, o düşmən nəzarətində idi. Yəni, nə demək istəyirik? O, siz bayaqları mesaj dedik. Rusiyaya mesaj verilir. Yəni, artıq Türkiyə silahlı qüvvələri Azərbaycandadır. Təlimlər keçirdik. Bugünlər Naxçıvan Əlahidə Ümumi Qoşun Ordusu da o təlimləri davam etdirir. Bizim qardaş, bizə çox yaxın olan, bunu biz sizin studiyanızda da qeyd eləmişdik, Pakistan İslam Respublikası bugünləri hazır vəziyyətdədir. Azərbaycan tək deyil. Rusiya qabağı Azərbaycanı təkləmişdir. Yəni, onlar Azərbaycanı sanki belə deyil, bir tək olunmuş vəziyyətdə hiss eləyirdilər, özlərini biraz qaba aparırdılar, özlərini belə deyil, yekəxana aparırdılar. Hegemon aparırdılar. Amma iyulun 12-sində Tovuzda baş verən hadisədən sonra hər şey dəyişdi. Və Ermənistan ordusunun Tovuz istiqamətində həyata keçirdiyi hərbi təcavüz həm də onu deməyə əsas verdi ki, Rusiya-Ermənistan sövdələşməsinin həyata keçirilməsi biraz da tezləşdi. Yəni, o sövdələşmə, hərbi sövdələşmə deyəndə Rusiyanın iyul ayının ortalarından artıq hadisə olmuşdu iyul ayının 12-sində, Tovuzranın istiqamətində və iyul ayının ortalarına itibarən onlar neynədilər? Ermənistana İL-76 hərbi nəqliyyat təyyarələri ilə intensiv şəkildə silah-sursat daşıdılar. Sizcə bu silah-sursat daşınmasının məqsədi nə idi? Azərbaycanın Türkiyədən alacağı döyüş pilotsuz uçuş aparatlarına bir balans yaratmaq idi, yoxsa başqa bir səbəb var idi? Yəni, Türkiyə-Azərbaycan yaxınlaşmasına bir mesaj kimi idi? Mən hörmətli tamaşaçılardan çox üzr istəyirəm. İstəməzdim, yəni efirdə də onu səsləndirməyəcəm. Amma bunlar elə bir hərəkət elədilər ki, o hərəkətin əvvəl özlərini ümumiyyətlə, yəni ortalıqda göstərmədi. Amma Ermənistanın o, belə deyək də, özündən razı baş naziri Nikol Paşinyan Rusiyanın RBK televiziyasına, kanalına müsahibəsində dedi ki, hadisələrin ilk dəqiqələrindən bizim Xarici İşlər Naziri, yəni Sergey Lavrovla deməli, Zöhrə Mınasakanyan daimi əlaqədə idi, bizim müdafiə nazirləri daimi əlaqədə idi. Təbii, öncədən planlaşdırılmış adı. Yəni, əlbəttə ki, razılaşdırılmışdı. Mən sizə iyulun 12-sinə qədər olan məsələləri deyim. İyulun 12-sində Zöhrə Mınasakanyan işgal olunmuş ərazilərə, bəli, Tavuşa getdi. Sonra bunların o bədnam prezidenti, adı olub özü belə deyildi, formal Aram, deməli, Sarkisyan. O da döyüş bölgəsinə getdi, sonra yenə də Tavuşa getdi. Yəni, biz oradan artıq bilirdik ki, bunlar hansısa bir təxribatı hazırlayırlar. Və 12-sində də məlum oldu ki, yəni bunlara verilən tapşırıq, Rusiyadan gələn tapşırıq nə idi? Düzdür, Rusiya özün göstərmədi, amma sonra məlum oldu ki, Rusiya ilə hadisələrin həm memarı idi, həm də icra edicisi idi.
Yani ama bu öyle görüşler de devam ediyor çünkü gitmeler de seferler de devam ediyor. Bilirsiniz ki Ağustos'un 30'unda Ermenistan'ın başnaziri Paşinyan oldu, Dağlı Qarabağ'da işgal olmuş torpaqlarımızda oldu ve bunun ardınca bundan bir neçə gün sonra elə bu ay yeniden Tavuşda peyda oldu. Yani bunların təkcə başnaziri səviyyəsində yox, hərbi çinliləri səviyyəsində de bu seferler intensivləşib çoxalıb ve bununla ne mesaj verirler onlar? İndi bunu yalnız hərbiçilər, yani hərənin özünün maraq dairəsi, maraq sahəsi vardı. Biz hərbiçi olarak, hərbi sahəyə maraqlanan şəxs olarak, baxın görün, iyulun 12-sindən, iyul, avqust, sentyabrda 2 ay ərzində Cənub Hərbi Dairəsi, hara ki Ermənistandakı o qoşunlar, Rusiyanın 102-ci bazası, o cümlədən Ermənistanda o Rus əskərləri ki var, o sərhəd qoşunlarının, baxın görün nə qədər yüksək çinli şəxslər gedib-gəlib və təlimlər, nə qədər təlimlər keçirib. Baxın görün, deməli, Tovuzda olan o məlum hadisələrdən dərhal sonra Rusiyanın Ermənistanla birgə keçirdiyi təlimlər nə ilə bağlıydı? Sizin qeyd elədiyiniz pilotsuz uçan aparatlarla bağlıydı. Bunlar Azərbaycanın İsraildən aldığı, Azərbaycanın özünün istehsal elədiyi pilotsuz uçan aparatlardan çox böyük zərbə gördülər və doğrudan da çox böyük əziyyət çəkdilər və itkiləri də çox oldu. Həm də Azərbaycan Türkiyədən pilotsuz uçuş aparatları tədarük etsə, Ermənistana qarşı yəqin böyük üstünlük əldə etmiş olacaq. Eləmi? Onlar hiss eləyirlər. Yəni, Azərbaycanın bu günləri imkanları hədsiz dərəcədə fərqli bir durumdadır. Yəni, silah sursatımız bu günlər mütləq deyil Azərbaycan əskəri silahın əlinə götürsün, irəli getsin. Bizim həmin o pilotsuz uçan aparatlar, həmin o kompüterlər, operatorlar onu çox rahat şəkildə idarə edirlər və düşmənə də olmazın, belə deyək də, zərbələr endirdilər. Mən sizə axırıncı dəfə sizin qonağınız olanda biz o məsələyə toxunduq ki, ermənilərdən fərqli olaraq Azərbaycan əskəri hədəfi yerində 100-100 vururdu. Hərbi nöqtələri, yəni hərbi maşınları, hərbi kazarmaları, yəni ermənilərin o kazarma. Amma onlar nə edirdilər? Xaotik olaraq Tovuz, Qazax, yəni o kəndlərimizi atəşə tuturdular və dağıntılar. Onların da pilotsuz uçuş aparatları dərhal bizimkilər tərəfindən zərərsizləşdirilir. Mən sizə bir şey deyim, onların o pilotsuz uçuş aparatları, mən onları, belə deyim də, o 70-80-ci illərin məhsulu kimi, belə də, yanaşma, Azərbaycanla müqayisəyə qoyanda. Çünki o pilotsuz uçan aparatlar bugünləri, həmin o haqqında bayaqları dediyim, Belarusiyada, Rusiyanın özündə, kənd təsərrüfatında, ümumiyyətlə, mülki sahədə daha çox istifadə olunur. Sadəcə onları bir qədər abra salıblar, yəni, hərbiləşdirirlər. Yəni, bilirsiniz nədir? O, yüzlərlə alıblar. Yüzlərlə alıblar. Çünki onun həm qiyməti baha deyil, həm də ki, bilirsiniz, o vurulanda da özünüz bilirsiniz, havaya qalxan kimi Azərbaycan hərbi hava qüvvələri havuzundan zərərsizləşdirir. Dəfələrlə yəni, görüntüləri əks olunub, amma onlar bir neçə dəfə desələr ki, Azərbaycan tərəfindən də pilotsuz uçuş aparatını Ermənistan tərəfi güya vurub, amma bir foto fakt və yaxud video fakt ortaya qoya bilmədilər. Çünki yanlış idi, yalan bir ifadə edib. Onlar bizim iyul ayında göy tankımızı vurmuşlar. Amma bilmədim o tank haradan, hara gedirdi ki, bunlar heç orada ağır texniki istifadə olunmamışdı. Yeganə artilleri qurğuları idi, yeganə pilotsuz uçan aparatlar idi. Onlar da Azərbaycan Müdafiə Nazirliyi onda da bəyan elədi ki, bütün yəni, avadanlıqlar yerindədir. Vurulsaydı indi onlar bilirsiniz nədir, bütün dünyanı ayağa qaldırmışdı. Evet. Amma mən sizə yenə də deyirəm ki, bugünləri onların yeganə güvəndiyi ölkə Rusiya Federasiyasıdır. Biz bunu bilirsiniz, əvvəllər bir qədər belə ehtiyatla, nə bilim, o necə deyirlər? Sığallaya deyirdi. Deyirdi ki, bəlkə bunlar anlayarlar ki, Azərbaycan Rusiya üçün tamam bir fərqli bir durumda olan bir ölkədir. Hər mənada. Həm də Azərbaycan-Türkiyə ittifaqı Ermənistanı, o cümlədən Rusiyanı da ciddi narahat elədi. Afəq xanım, bu geriyə dönməz bir proses. Bilirsiniz ki, Azərbaycan Milli Məclisinin sədri Sahibə xanım Qafarova Türkiyədədir. Hal-hazırda Azərbaycan nümayəndə heyəti, yəni dünən də onların o görüşü, Erdoğanla görüşü, Türkiyə Böyük Millət Məclisinin sədri ilə, deməli Mustafa Şentopla və digərlərinlə, yəni görüşlərində bu məsələlər bir qədər də cilalandı. Yəni bilirsiniz, artıq tam əminliklə demək olar ki, bizim əvvəllər gücümüz 100 idisə, indi 200-dür, 300. Mən onu belə fərqli, yəni tamaşaçıların diqqətini onu çatdırmaq istəyirəm ki, bu günlər Azərbaycanın bütün imkanları var. Müharibə qaçılmazdır. Mən bunu panika üçün demirəm. Bu yaxınlarda yeri gəlmişən fürsətdən istifadə edib bir məsələni deyim. İndi hamı strateq olublar. Yəni hamı hərbi nöqtəyi nəzərdən belə deyir. Deyirlər ki, niyə biz döyüşə getmirik? Bilirsiniz, məqam yetişməlidir. O məqam gəlməlidir və Ali Baş Komandan qərar verməlidir. Yəni, müharibənin açıqlayıq, baş verəcəyi tarixi də açıqlamaq. Bu yaxınlarda İngiltərənin BBC deməli, kanalı
Cəbhəyanı rayonlardan bir reportaj hazırlamışdı. Orada müxtəlif fikirlər, görüntülər, video və foto. Bilən də danışır, bilməyən də danışır. Biz heç vaxt gizlətməmişik ki, biz müharibəyə hazırlaşırıq. Və niyə də hazırlaşmıyıq? Biz konsertdə hazırlaşmalıyıq. Müharibə bizim haqqımızdır. Torpaqlar işğal altındadır. 27 ildir biz ümid edirdik ki, bu BVC, ATƏT, Minsk qrupu ilə bir yerdə neyse həll edəcək. Amma biz gördük ki, bunlar Hristiyan təəssüb keçdiyi bunu çox az istifadə edirlər. Amma hər şey öz adı ilə demək lazımdır. Amerikası da, Fransası da, Rusiyası da bir Hristiyan təəssüb keçiriyi çəkərək Ermənistanı öz qanadı altına alıblar və məsələni uzadırlar ki, güya baxaq görə nə vaxtsa nə isə alınacaq. Amma yenə də deyirəm ki, biz bu məsələni bir qədər də uzatsaq, çox acı nəticələrlə üz-üzə qalacaq. Bunu qətiyyən uzatmaq olmaz. Və ümumiyyətlə, biz nədən öz problemlərimizi, biz nəslin, yəni problemlərini öz övladlarımıza saxlayaq ki, hansılar ki, onların, yenə də deyirəm ki, hələn çoxları Qarabağı yalnız kitablarda və yaxud da ki, ekranlarda oxuyub və görüblər. Bu artıq iki nəsil, təsəvvür edirsiniz, 27 il, 18 yaş həddi buluğu hesab edirlər. Bəli, Qarabağı görməyən uşaqlar, Qarabağsız doğulan uşaqlar cəsədində şəhid olurlar. Zəngilanın, Füzulinin, Ağdamın, Füzuli, Şuşa, Xankəndi və digərlərin. Yəni, mən indi hamısını demirəm, onlar hamısı bizim üçün əziz, belə deyək, ərazilərimizdir, torpaqlarımızdır, biz onları qaytarmalıyıq. Başqa yolu yoxdur. Bilirsiniz, biz bunu... Ancaq hərbi yolu, müharibə yolu. Təkrar da olsa deyəcəm. Biz həm torpaqlarımızı geri almaq istəyirik, eyni zamanda da itki vermək istəmirik. Elə şey olmur. Müharibə itkisiz olmur. O bəzən düşürlər Müdafiə Nazirliyinin üstündə ki, bu nədir, hərbi qəbristanlıq salıblar. Xıqırdır, sənin əgər dövlətin varsa, ordun varsa, həmişə də şəhidin olacaq. Yəni, bu, bilirsiniz nədir? Desək ki, olmayaq, əlbəttə ki, hər birimiz istəyər ki, olmasın. Desək, Afət xanım. Amma bu... Dövüşdə itkilər olacaq, müharibədə itkilər olacaq. Bilirsən ki, bir tərəfində yağı, özü çox namər bir xain, Allah-u Teala bizə onları qonşu qismət edib, Ermənistanı nəzərdə tuturam. Digər tərəfdən də onlardan da geri qalmayan onları belə deyək də, havadarları var, hansılar ki, onlara müxtəlif yollarla havadarlıq eləyirlər. Nə qədər sənin müstəqil dövlətin var, bunun şəhidi də olacaq. Ölkə daxilində də bilirsiniz, hətta polis əməkdaşlarından olur şəhidlər, bilirsiniz də. Yəni, xidməti vəzifələrinin icrası ilə bağlı. Yenə də deyirəm, olmasın. Əlbəttə ki, biz hamımız arzu edirik, olmasın. Amma müharibə qaçılmazdır. Mən bunu, bilirsiniz də, biz bəzən müharibə sözünü deyəndə, o sosial şəbəkədə, o boş boğazlar, bəziləri də, heç öz düz əməlli adını da göstərməyən başlayırlar, elə təhqiramiz və tənqid qəbul olunandır. Amma təhqiramiz fikirlər yazırlar. Mən amma hərbiçi nöqtəyə nəzərdən deyirəm ki, nə qədər ki, torpaqlar işğal altındadır. Müharibə qaçılmazdır və bir xalqımızı o körpədən böyüyünə qədər, necə qədər ermənilər o körpəsindən böyüyənə qədər təlqin edir ki, Türk bizim düşmənimizdir, belə deyil. Biz də müharibəyə hazır olmaz. Bilirsiniz, müharibə bizim bir həyat normamıza çevrilməlidir ki, biz bilməliyik. Nə vaxt ki, artıq qonşumuz normal qonşu olacaq, yəni Ermənistan mənzərdə tuturum. Nə vaxt ki, digər qonşularımız da özlərini həqiqətən də bir mehriban, səmimi qonşu kimi aparacaq. Biz yalnız onda bir qədər sakitləşə bilərik, necə deyərlər, rahatlaşa bilərik. İndiki halda nə rahatlaşmaq? Müharibə qaçılmazdır və o müharibə mütləq olacaq. Zeyr müəllim, Rusiyanın Ermənistanı silahlandırması məsələsinə bir də qayıdaq. Dəfələrlə Rusiyanın Ermənistanı silahlandırması yeni xəbər deyil. Hər zaman bu fikirlər səslənib ki, Rusiya hər zaman Ermənistanı silahlandırır. Amma bu dəfəki silahlandırmanın məhz iyul ayının ortalarına təsadüf etməsi, məhz Tovuz hadisələrindən sonraya təsadüf etməsinin bir çox siyasi və həm də geosiyasi səbəblərinin olmasını siyasi sferalarda da, kularlarda da analitiklər özləri analiz ediblər. Məsəl üçün, bunun səbəb kimi belə bir səbəblər səsləndiriblər. Birincisi, NATO-nun şərqə doğru genişlənməsinin qarşısını almaq. Yəni, səbəblərdən biri kimi bunu göstərdilər. İkincisi, Türkiyəyə şərq cinahından təzyiq yaratmaq. Üçüncüsü, Ermənistanın Rusiyadan hərbi siyasi asılılığını qoruyub saxlamaq. Dördüncüsü, Azərbaycan da Ermənistan arasında hərbi tarazlığı qorumaq. Nəhayət sonuncusu, Ermənistanın işğal altında saxladığı Azərbaycan ərazilərində status-quo-nu saxlamaq. Çünki müasir silahlarla silahlandırılan Ermənistan sülh danışıqlarında hər hansı konstruktivlik nümayiş etdirməyəcək. Həmçinin də Rusiyanın Ermənistana daşıdığı silahların bir qismi bilirsiniz ki, 102-ci bazada qalsa da qalanları Ermənistan ordusunun sərəncamına verilir, hətta işğal altındakı Qarabağda daşınır. Bu, Rusiyanın Azərbaycan torpaqlarının işğalını dəstəkləməsi demək deyil. Sonuncu cümləniz, verdiyiniz o sualın elə bir ki, ana xəttidir. Rusiya Ermənistan tərəfindən Azərbaycan torpaqlarının işğalını dəstəkləyib,
90-cı illəri mən deyirəm, dəstəkləyir və belə gedişlə də hələ davam eləmək fikrindədir. Amma biz onlara dur komandasını verməliyik, stop, yəni Rusiyaya başa salmalıyıq ki, sən artıq, belə deyək də, o bütün limitlərdən istifadə elədin. Mən sizə bir misal gətirdim. Bilirsiniz, bu yaşlı nəsil bir qədər, yəni bizim oxuduğumuz dövr, 1949-55-ci ildə yaradılmış o NATO ilə Varşava müqaviləsini bilirsiniz ki, yəni o vaxtı yəni bunların bir-birinə qarşı yaranmışdı. İndi haradadır o Varşava müqaviləsi? Varşava müqaviləsi yoxdur, yəni ora SSRİ, o vaxtı biz SSRİ-nin tərkibində idi. Amma NATO, siz NATO-nun o şərqə genişlənməsi məsələsində toxundunuz, bu qaçılmazdır. Bu günləri NATO, yəni istəsəydi, istəməsəydi regiondadır. Gürcüstan bilirsiniz ki, artıq NATO-nun bir addımlığındadır. Qardaş saydığımız Türkiyə NATO-nun ən sayılıb seçilən dövlətlərindən, ordularından biridir. Yaxşı, regionda kim qalır? Əgər Gürcüstan NATO üzvü olursa, hazırlaşır da, Türkiyə NATO-nun, belə deyək də, ən, baxın görün, bu son vaxtlar Türkiyənin Rusiya ilə yaxınlaşması NATO ilə münasibətləri nə qədər soyutdursa, amma yenə də NATO Türkiyədən heç vaxt vaz keçmədi və keçməyəcək. Çünki NATO bilir ki, Türkiyə hansı gücə, hansı, belə deyək də, o iradəyə sahib bir dövlət. Ona görə mən sizə yenə də deyirəm, Rusiya bu məsələni, bilirsiniz, bilmirəm, olan analitikləri, təhlilçiləri də, yəni həm hərbi sahə, həm siyasi sahə çox zəif deyibləri. Bunlar 5 addım qabağı görməlidirlər, hansı proseslər gedir. Vaxtıykən, fikir verin, vaxtıykən SSRİ kimi bir nəhəng bir dövlətin 80-ci illərdə kim desəydi ki, dağılacaq, ona deyərdilər ki, bu dəli deyil, bu nə danışır, SSRİ kimi nəhəng bir dövlət dağıla bilər. Amma içərisində gedən proseslər nəyə gətirib çıxardı? Artıq Pribaltika Respublikaları yoxdur, çünki onların üçü də NATO üzvü olan ölkələrdir. Latviya, Litva və Estoniya, bilirsiniz də. Yəni, Ukraynadır istiqaməti NATO-ya götürüb. Hədəfli. Gürcüstandır istiqaməti NATO-ya götürüb. Bunlar kimdən istəyirlər? Bunlar yəqin fikirləşirlər ki, bu 5-6 dənə də separatçı bir qüvvələr hazırlayacaqlar. Dnestriyanı, o Abxaziya, Osetiya, nə bilin nə də yaradacaqlar. Onlarla bir də 3-4 Ermənistan kimi vasalları ilə bir SSRİ, elə də, SSRİ-nin bilirsiniz, bərpası artıq bir tarixi, tarixin yaddaşıdır. Regionla bağlı. Azərbaycan, biz proseslərdən, inkişafdan geri qala bilmərik. Bunu nə regionda baş verən hadisələr bizə imkan verməyəcək. Və ümumiyyətlə, geosiyasi və geopolitik məsələlər də imkan verməyəcək ki, Azərbaycan hələ qalsın, gözləsin ki, hara. Mən sizə yenə də deyirəm, yaxın illərdə, bir neçə ildə mən prosesləri öz yəni, təhlilimlə razılaşa da bilərlər, razılaşmaya da bilərlər. Əlbəttə ki, Rusiya yönümlü, Rusiya fikirli insanlar deyirlər ki, şimal qonşumuzdur da, biz onlarla zaten, biz Rus xalqı ilə heç vaxt ədavətdə olmamışıq. Rus siyasətini idarə edənlərdir bu gərginliyi yaradan. Biz mütləq mənada irəliyə getməliyik. NATO-ya doğru. Azərbaycan NATO-nun üzvü. Bunu bəziləri bunu çəkinə-çəkinə deyirlər. İndi biz qoşulmama hərəkatının üzvüyük, bilirsiniz. Amma Azərbaycan, əgər bir tərəfdən Gürcüstan NATO üzvü olacaqsa, digər tərəfdən bizə qardaş olan Türkiyə NATO-nun sayılıb seçilən dövlətlidirsə, onda bilirsiniz, bizim başqa yolumuz qalmır. Mən demirəm, bu sabah olacaq, mən demirəm, 5 ildən sonra olacaq. Amma nə qədər tez olsa, bir o qədər yaxşıdır. Mən onun da tərəfdarı deyiləm ki, indi bizim bu fikirdən fikir çıxardırlar. İndi bilirsiniz, ustalar oturub, nöqtənin vergülünə bir şəbədə qoşurlar da, belə bir... Ev dili var, amma istənilən halda Azərbaycanın NATO-ya üzv olmasında nə qəbahət var ki, bu bizim inkişafımız üçün, yo, bizim, dövlətin inkişafı üçün. Bilirsiniz, Afət xanım, mən sizə bir şey deyim. Bəzən fikri tamam başqa istiqamətə yönəldirlər ki, bunlar qərb yönümlü. Ha, qardaş, bu günləri dünya qərbə tamam doğru dəyişir. Bilirsiniz, 21-ci əsrdə bizim... Hətta o Ermənistan da qərbə doğru inteqrasiya edir, qərbə meyilliyi ilə ortada. İndi siz mənə yenə də qabaqladınız. Baxın, görün o Paşinyan. Mən bu sözü demişəm, deyirəm və təkrarlamaqdan da yorulmuram. Nahara qədər Rusiyanın yanında olur, nahardan sonra qərblə hansısa bir... Hələli belə də onda alınır, balans eləyir. Amma özləri də başa düşürlər ki,
deyir o Rusya'ya arkalanan deyir Şamsız qalar da, o belə deyir. Mən onu bir qədər dəyişdim. Həqiqətən də özləri də başa düşürlər ki, Rusya bunları atacaq. Baxın, görün, bana qısa bir mənzərəni istəyirəm hörmətli tamaşaçılar göz önünə gətirsin. O məlum, deməli, türklərin Rusiyanın təyyarəsini vurandan sonra o az qalmışdı müharibə vəziyyətinə gəlmiş bir vəziyyət yarandı. Bir qədər sonra Rusiya ümumiyyətlə təkləndiyini görüb, tez bazar istiqamətinin siyasətini dəyişdi, Türkiyə ilə yaxınlaşdı və indi ortalıqda hansı mənzərə var? Yenə də, baxın, görün, Suriyada, Liviyada hansı xəyanəti elədi və ortada yaranmış o soyuqluq, yəni Rusiyaya, belə deyək də, özünü zaten həmişə, bilirsiniz, bu özün hegemon da sahib, nəhəng bir dövlət kimi sahib. Artıq o güc də yoxdur, iqtisadi güc yoxdur, hərbi güc yoxdur. Baxın, görün, bu günləri Rusiyanın özü qaynayır. Mən sizə tam səmimi demək istəyirəm ki... Daxilində baş verən ciddi problemlər... İnanın ki, yenə də deyirəm ki, o yanlış siyasət, o yanlış belə deyək, yanaşma qonşuları ilə, yaxın ətrafı ilə, o yanlış siyasətin nəticəsidir ki, bugün o gərginliklər yaşayır. Siz Üzeyir müəllim, Rusiya-Türkiyə münasibətlərindən danışdınız. Tarixdə də zamanla olub ki, tarixi vərəqləsək, illərlə ardarda Rusiya-Türkiyə arasında həmişə savaş olub. Rusiya-Türkiyə müharibələri. Tarixi açsaq, Rusiyanın Türkiyə ömrü boyu savaşda olub. İllər davam edib və onların savaşı da davam edib. Yəni bu münasibətlərin nə zaman yaxın isti olduğu mənim heç ağlıma da gəlmir ki, hansı vaxtlar o Rusiya-Türkiyə arasında isti münasibətlər olub ki? Siz təyyarənin vurulmasından danışdınız, amma elə ondan öncəki illər də, əsrlər də götürək və bundan sonraki illərdə də Rusiya-Türkiyə arasında hər hansı bir istiliyin olacağı inandırıcı deyil. Amma başqa bir məsələ də son günlər medianın gündəminə düşmür. Bilirsiniz ki, Azərbaycan prokurorluğu Ermənistana qarşı bir iddiada bulundu ki, axtarış, beynəlxalq axtarış elan oldu və nə oldu? Bunu əksin gördük. Ermənistan tərəfi də indi bizim milli, milli qəhrəmanlarımıza qarşı beynəlxalq axtarış elan olunması iddiasını ortaya qoyub. Həmin milli qəhrəmanlarımızdan biri onların axtardığı deyək. 1992-ci ildə Tərtər rayonunun Marağa kəndinin azad olunmasında gidi göstərmiş keçmiş Qurtuluş taburunun komandiri Şahin Tağıyevdir və aprel döyüşlərində fəal iştirak etmiş general-leytenantlarımızdan biridir. Digərlərinin də adı çəkilmir. Üst xüsusi təyinatlarımızın adı çəkilmir. Çünki onlar... Aprel döyüşlərində fəal iştirak etmiş. Tamam. Amma hazırda hərbi xidmətlərini davam etdirdiklərinə görə general və üç xüsusi təyinatımızın da adı çəkilmir. Yəni bunlar sanki bir söz savaşına çıxıblar. Azərbaycan tərəfi bu iddiada bulundu, türklər demişkən, Azərbaycan tərəfi beynəlxalq axtarış elan və bunlar da dərhal bizim həmin o milli qəhrəmanların adı çəkdilər ki, biz onları beynəlxalq axtarış edirik. Afəqa, mən bir şey deyim sizə. Biz bəzi məsələlərdə sona qədər prinsipial deyirik. Nə mənada deyirəm? Bunu tam səmimi demək istəyirəm ki, siz bayaqları o Rusiyanın Ermənistana silah satmağı məsələsindir. 90-cı illərdə yaxşı yadınıza gəlir, Rusiya Dövlət Dumasında Lev Roklin adlı bir deputat var idi, general idi. Çox yüksək rütbəli zabit idi. O vaxtı Rusiya Ermənistana qeyri-qanlı olaraq 1 milyard dollarlı qeyri-qanlı silah vermişdi. Həmin o Roklinin rəhbərliyi altında Dövlət Dumasında bir araşdırma aparıldı və sübut olundu. Artıq məsələ yekuna doğru gedəndə bunlar Roklinini öldürdülər. Və adını da qoydular ki, görə yoldaşı bunu evdə, bağda aralandı mübahisə olub. Roklinin, general-leytenantın yoldaşı göyə götürüb tapanca ilə yoldaşını vurdu. Aydın məsələdir ki, aradan götürdülər, bu məsələni örtbasdır eləsin. Mən indi sözü nəyə gətirirəm? Bilirsiniz, o vaxtı da biz bu məsələnin sonuna qədər getmədik. İndi siz deyirsiniz ki, bu bədnam ermənilər Azərbaycan deyir, oğru elə qışqırdı ki, doğrunun bağrı yarıldı. Xocalı qətliamında iştirak eləyən Yuri Zərbiqorov bugünlər Rusiya ərazisindədir. Xocalı qətliamında əlinin olması, yəni əli qana bulaşmış Seyran Ahanyan o vaxtı həmin o Yuri Zərbiqorovun yanında bölük komandiri olub. Ser Sarkisyanı, o yanı, bu yanı, hamısı yanlar, bunlar sağdılar. Biz, mən bunu hər zaman demişim. Xəcalət çəkirəm ki, biz, bilirsiniz, biraz köbut səslənir. Bu hadisələr olmasaydı deyirəm ki, görəsən bizim o hüquq mühafizə orqanları öz məruzələrində nədən danışacaqdılar, nəyi deyəcəkdir, fikrimi necə izah edirəm. Bizim hüquq mühafizə orqanları çoxdan həmin Zərbiqorovu da beynəlxalq axtarışa verməli idilər. Seyran Ahanyanı da, Ser Sarkisyanı da, digər, biz 3-5 ermənini, rusu, digərləri, hansılar ki o cəllatlar iştirak ediblər, Azərbaycan vətəndaşlarını
günahsız insanlarımızı qətlə yetiriblər. Baxın görün, sonuncu hadisələrdən sonra da hərbi prokurorluq cinayət işi açdı o Tovuz hadisələrlə bağlı, yəni ermənilərin o dağıntılar. Bunu axıra çatdırmaq lazımdır. Bilirsiniz, mən əsəbimi güclə kameralar qarşısında cilovlayıram ki, bunu axıra çatdırmaq lazımdır. Sən axıra çatdır, axtarışıva ver, həmin Rusiya, qoy verməsin həmin o zərbi qorubu. Ermənistan qoy verməsin. Necə olur ki, indi bilirsiniz necədir? Bunlar bizim Şahin Tağıyeva qarşı. Şahin neçə illərdir Azərbaycan milli qəhrəmanıdır. Şahin Tağıyev neçə illərdir Avropada yaşayır və Avropa vətəndaşıdır. Milliyyətcə, Azərbaycanlı da olsa dostumuzdur. Yəni, çox böyük xidmətləri olub və Azərbaycanın milli qəhrəmanı kimi bu günlə Avropa ölkələrinin birində yaşayır. Bunlar Ramil Səfərovla da bağlı. O günlərdə Avropa Məhkəməsi yenə İdiyası də bunlara bir şapalaq vurdu. Siz erməni baxır, erməni bilirsiniz. Mən yenə də deyirəm ki, bunlar qorxağın qorxağıdır. Təbii, işin sonuna da getmək lazımdır. Beynəlxalq qarşı elan olunursa və bunun dövlətin bütün qurumları var. Afət xanım, dövlətin bütün qurumları öz işini vicdanla sona qədər çatdırmalıdır. Bizdə yalnız bayramdan bayrama, tədbirdən tədbirə kameralar qarşısında indi keçmiş prokuror idi. İndi hələli mən Kamran Əliyevi görməmişəm. Zakir Qaralov çıxırdı kameralar qarşısında. Əməliyyat istintaq tədbirləri davam etdirilir. 30 ildir əməliyyat istintaq tədbirləri ola. Bunu sona çatdırmaq lazımdır. Üzeyir müəllim, gəlin bir məsələ ilə də yekun vuraq verişimizə. Son günlərin yayılan xəbərlərindən biri də ən çox səslənən və ən çox həm də narazılıq doğuran, şübhələrə yol açan xəbərlərindən biri də ondan ibarət oldu ki, bu erməni kəşfiyyatçısının saxlanılmasından sonra, tutulmasından sonra, əsir götürülməsindən sonra nə baş verdi? Ordudan iki nəfərin hərbi qulluqçunun xaric olunması məsələsi və bunun ətrafında yaranan söz-söhbət. Məsəl üçün, belə bir fikir səsləndi ki, həmin o hərbi qulluqçular o erməni kəşfiyyatçısının görüntüsünü yaydıqları üçün, sosial şəbəkəyə verdikləri üçün onlar ordudan xaric olunublar və burada birbaşa Müdafiə Nazirliyinin rəsmisinin də adı çəkildi. Yəqin siz bilirsiniz, baş qərargah rəisi Nəcməddin Sadıqovun da adı çəkilirdi ki, məhz onları orduda Nəcməddin Sadıqov xaric edib və insanlarda doğrudan da bir ciddi ajitasiya səbəb oldu ki, nəyə görə bizim hərbi qulluqçular erməni kəşfiyyatçısı, əsir götürülən erməni kəşfiyyatçısını çəkdikləri üçün və onun videosunu yaydıqları üçün bu cür cəzalandırılırlar. Və bunun ardınca da müxtəlif fikirlər səsləndi ki, təşəkkür edirəm ki, bu belə deyil, ortada başqa səbəblər var. Ən çox söylənlərdən də biri mən idim. Yəni, mən sosial şəbəkədə indi deyəcəm mən sizə. İzah eləyirəm, bu məsələyə aydınlıq gətirmək mütləq lazımdır və təşəkkür edirəm ki, siz bu məsələyə toxundunuz. Fikir verin. Deməli, Müdafiə Nazirliyi iki dəfə bu məsələ ilə bağlı açıqlama verir. Mən hər gün bütün məsələlərlə bağlı hərbi sahə olduğuna görə mən maraqlanıram. Mən də maraqlandım. İndi bəzi boş boğazda, hansılar ki, müxtəlif niklərlə yazır, deyir ki, siz hardan bilirsiniz? Mən yenə də deyirəm ki, əvvəl məsələnin mərzini bilin, sonra danışın. Əvvəla yaymaq olmazdı o görüntüləri. Dərhal yaymaq olmazdı. Afət xanım, nəyə görə deyirəm mən? Əmr var, qanun icazə vermir ki, sən smartfon tipli telefonu ön xəttə istifadə edəsən. Smartfon tipli telefon faktiki olaraq düşmən üçün Rusiya üçün, Ermənistan üçün bir işarə yeridir. İşarə yeri yox, mümbit. Nə istəyirsən elə. O smartfon telefonundan istifadə edərək Sputnik vasitəsilə bütün danışıqlar, bütün hərəkət trayektoriyası 100 dəfə deyilib ki, istifadə eləmək olmaz. Yenə də deyirəm yəni, ki, yəni buydu mu onların xarici olması? İndi deyəcəm, qoy açıqlayım. Bilirsiniz, istəyirəm ki, bu məsələdə kimin narazılığı var, Afət xanım, dəvət edin, gəlsin, otursun, o fikrini orada söyləsin, mən burada öz əks argumentlərimi deyim. Olmaz da onu ictimailəşdirmək. Nəyə görə? Əgər biz erməni zabitini ələ keçirmişiksə, bəlkə o zabit elə bir məlumata malik idi ki, erməni tərəfdən. O məlumat açıqlanan kimi ermənilər oradan əmr verəcəkdilər ki, hücum eləyin o zabiti ya öldürün, ya xilas eləyin ki, o məlumat Azərbaycan tərəfinin əlinə keçməsin. Sən gətirirlər də, bu əsri gətirirlər, dili, dil deyirlər də ona, dili gətirirlər. Sən bir imkan ver, onu oradan ön xəttdən çıxartsınlar, ötürsünlər lazım olan hüquq mühafizə orqanlarına. Onunla müəyyən işlər başlanmalıdır, ümumiyyətlə, yəni qaydadır da, öyrənirlər nədir. Sən bunu dərhal çəkirsən kənardan və sosial şəbəkədə onu qoyursan və deyirsən ki, biz erməni zabitini ələ keçirmişik. Və bu anda sən fikirləşmirsən ki, ön xəttdə olan əskər və zabitlərimizi hansı zərbə altına qoyursun.
Mən bunu peşəkar nöqtəyi nəzərdən deyirəm. Bunu haradasa mənim istəməyim və yaxud da ki, mənim belə deyim, arzuladığım kimi deyil. Axı, sən bunu niyə açıqlayırsan düşmənə? İmkan ver, qoy 3-4 gün bundan belə deyək, istifadə eləsin. Bəlkə düşmən elə dərhal bir top mərmisi ilə oranı darmadağın eləyəcəkdir və itkilərimiz heç belə deyək, saya gəlməz. 50 dənə versiya mən sizə saya bilərəm. İkincisi, erməni hərbiçini tutan şəxs ordudan təxris olunmuyor. Bunu yalnız orada olan o kənardan, kim ki qeyri-qanlı o smartfon, telefon istifadə edir, o çəkib və o ötürüb öz qohumlarına, onlar da bunu ictimailəşdiriblər. Onu ötürən hərbi qulluqçu olmuyor. Necə? Hərbi qulluqçu olur. Bilirsiniz, Afət xanım, biz sizinlə studiyada oturmuşuq, bizim səs rejissoru və yaxud da operatorımız bizim danışığımızı çəkib və bunu dərhal ictimailəşdirir. Bu, ön xətlə bağlı olan məsələdir. Bu, hansısa, yenə də deyirəm ki, bilirsiniz, fərqli-fərqli məsələlər var. Burada yenə də deyirəm ki, İndi ordudan təxris məsələsi. Fikir verin. Deməli, orduda subordinasiya məsələsi var da. Müdafiə naziri, baş qərargah rəisi, korpus komandiri, yəni birləşmə komandiri, briqada komandiri, hərəsinin səlahiyyət dairəsi var. Bunu niyə siz Müdafiə Nazirliyinin birinci şəxsləri ilə, kiminsə müdafiə eləmirəm, kiminsə vəkili deyiləm. Axı, Maxeni Müdafiə Naziri xidmətə qəbul eləmir. Maxeni, yəni müddətdən artıq xidmət edən hərbi qulluqçunu birləşmə komandiri qəbul edir xidmətə. Və bunun ordudan da təxris olunması əvvəlki vaxtlar idi nazirin əmri ilə. İndi birləşmə komandiri özü xidmətə qəbul edir və xidmətdən özü də xidmətdən təxris edir. Demə həmin o hərbi qulluqçular da bunların müdafiə hərbi xidmət keçmişlərdir. Amma sözsüz ki, indi fikir verin. Bunun yenə də deyirəm ki, əlbəttə ki, birləşmə komandiri qərar, yəni mən onu sosial şəbəkədə də yazdım ki, insanı nöqtəyi nəzərdən sərt qərardır. Ola bilərdi, yəni töhmət verilsin, şiddətli töhmət verilsin. Bəli, elə buna görə də cəmiyyətdə ciddi rezonans var. Mən razıyam. Amma bu qərar komandirindir. Və komandirin də qərarı müzakirə olunmur. Yenə dedim, bu da faciə deyil. Afət xanım, mən hörmətli tamaşaçıların diqqətinə onu çatdırmaq istəyirəm ki, əgər səni ordudan təxris edilir, mən yüzlərlə zabit tanıyıram, yüzlərlə maxe tanıyıram, yüzlərlə gizirlər tanıyıram ki, ordudan təxris olunur bir maddə ilə, sonra bunu hüquqi müstəvidə mübahisələndirib, məhkəmənin qərarına əsasən həmin əmrlər ya dəyişdirilib, ya da ləğv olunub. O demək deyil ki, bunu ordudan təxris elədilər, həyat dayandı. Mən də yenə də deyirəm ki, komandir bunu qərar qəbul edib yerində. Qərar səhvdir. Əlbəttə ki, mənə də... Amma onu başlayıb yozulub. Bundan sonra ermənini kim gedib gətirəcək? Nə bilim, bu nə vətənpərvərliyidir? Axı, bunlar bilirsin, kimin kiminlə davası varsa, bunu konkret müstəviyə yönəltmir. Bir də mən sizə yenə də deyirəm, müharibə aparan ölkədə komandirə inamsızlıq yaratmaq, bu ən böyük zərbədir. Bilirsiniz, sabah biz döyüşə gedəndə, sən əgər komandirə inanmırsansa, sən döyüşə gedmə, gedərsən, məcburiyyət qarşısında qalıb gedərsən. Amma o ürəklə, o belə deyildi, arzu ilə gedməyəcəksən. Ona görə də komandirləri gözdən salmaq olmaz. Bu günləri Müdafiə Naziri xoşumuza gəlsə də, gəlməsə də, məsəl üçün deyirəm, və yaxud da korpus komandiri, tabor komandiri, briqada komandiri xoşumuza gəlsə, gəlməsə də, bu komandirdir. Nə vaxt onu komandirlikdən azad eləyərlər, sən artıq onda deyə bilərsən ki, bu belə idi, belə idi. İndi bu vəzifə başındadır. Bunun tabiliyində 10 minlərlə şəxsiyyət var. Şəxsiyyət, yəni əsgər zabiti var. Sən bunu gözdən salırsansa, mən demirəm ki, ölkənin bütün strukturları çalışmalıdır. Hüquq mühafizə orqanları üzərinə düşən eləməlidir. Gör, bu bizim Hərbi Əks Kəşfiyyat İdarəsi, Dövlət Təhlükəsizlik Xidməti, ölkənin müvafiq qurumları bilmirlər nə nədir. Onlar gözəl bilirlər. Axırda, baxın, görün, prezident köməkçisini göndərmişdi. Hikmət Acıyev ön xəttə. Bütün Bərdə, Beylaqan, Şəmkir, bütün birləşmələrdə oldu. Öz gözü ilə gördü və sözsüz ki, birbaşa Ali Baş Komandana məruzə eləyəcək ki, onu gördüm, zabitlər bunu dedilər, maxələr bunu dedilər, yemək belədir, yemək belədir. İndi yenə qayıdıram o məsələ. O məsələdən də faciə düzəltmək lazım deyil. Qardaşım, Azərbaycanda kifayət qədər hüquqi müstəvidə fəaliyyət göstərən təşkilatlar var. Əgər o hüquqları pozulan maxe, gizir, hüquqi pozulubsa gəlsin mənə, hələ sizin redaksiyaya gəlsin, desin ki, mən səhv eləmişdim, mənim səhvimi düzgün hüquqi qiymət verilməyib. Xahiş edən bu məsələdə ki, mən sizə yenə də deyirəm ki, valla bir müddətdən sonra özünüz də görəcəksiniz həmin o maxələr ki var. Onlar xidmətə də qaytarılacaqlar. İndi deyirlər xidməti uyğunsuzluqla. Xidməti uyğunsuzluq o demək deyil ki, artıq həyat bitdi. Sadəcə bunu hüquqi müstəvidə mübahisələndirmək lazımdır.
Hüquqi müstəvidə de buna qiymət vermək lazımdır. Yenidən bərpa olma imkanları var. Əlbəttə ki var. Amma istənilən halda Üzeyir müəllim, siz də etiraf elədiniz, siz də dediniz ki, yəni mən də o fikrinə razıyam ki, bəli qərar sərt qərardır. İstənilən halda bir Erməniyə görə Azərbaycanımızın hərbi qulluqçusunu, hərbi qulluqçularımızı bu cür cəzalandırmaq olmazdı. Töhmətlə də bir cəza növü tətbiq eləmək olardı, başqa bir xəbərdarlıq da etmək olardı. Amma bir Erməniyə görə, bəlkə bu Erməni olmasaydı, başqa bir millətin nümayəndəsi, başqa bir hadisə olsaydı, orada insanlarda bu qədər qıcıq yaratmazdı. Bir Erməniyə görə iki nəfərin xaric olunması doğrudan da sərt qərar idi. Qoy mən sizə bir şey deyim. O görüntülər təkcə orada ordu ilə bağlı olmadı. O tövbə Azərbaycan dövləti ilə bağlı olan bir məsələ oldu. Gördünüz, ermənilər dedilər ki, beynəlxalq konvensiyalara əsasən, yəni əsrin yəni üzünün çəkilməsi, əli var, o görüntülər olmaz. Amma sonra da nə baş verdi? Həmin o erməni kəşfiyyatçı özü müsahibə şəklində, müsahibə vermədi, amma dindirilməni artıq bütün mediyaya yayıldı. Mən başa düşürəm ki, ermənilərin bizim rəhmətli milli qəhrəmanımız Mübariz İbrahimova qarşı elədikləri vəhşiliklər, o görüntülər, digər bizim, biz unutmamışıq, bizim gözümüzün qarşısında olub, bayaq Xocalıdan dedim mən, biz onları unutmuruq. Amma biz erməni deyilik axı, biz erməni ağlında deyilik axı. Şükürlər olsun ki, biz deyirik ki, inkişaf eləmiş bir sivil bir xalqı, sivil bir milləti. Bütün bunları da deyirik. Eyni zamanda da erməniyə imkan yaradırıq ki, o bizim belə deyirik, yenə idman termini ilə deyə qapımıza qol vursun və fürsətdən istifadə eləsin. Mən inanıram ki, inanın ki, bu məsələ hamısı yoluna düşəcək. Tək ordumuzu qoruyaq, tək əskərlərimizi qoruyaq. Hər zaman demişəm, bu gün də deyirəm, Tanrı Azərbaycan silahlı qüvvələrini qorusun ki, inşallah son sözü də Azərbaycan əskəri deyəcək. Amin. Yəni biz o günü gözləyirik. Biz hesab edirik ki, yaxın vaxtlarda da Qarabağ və işğal altında olan digər torpaqlarımız da işğaldan azad olunacaq. Təşəkkür edirəm Üzeyir müəllim. Mən sizə təşəkkür edirəm. Xatırladım ki, studiyamızın qonağı hərbi ekspert Üzeyir Cəfərov idi və biz Üzeyir müəllimlə Qarabağ ətrafında yaranmış son vəziyyəti ümumiyyətlə gündəmi müzakirə etdik. Hələlik.